Azərbaycanda 2019-cu ildə müəyyən edilmiş 91 insan alveri qurbanının 85-i qadın, 5-i kişi və 1-i uşaqdır. Qalan Newscom saytı xəbər verir ki, bu barədə insan alverinə qarşı mübarizə üzrə Milli Koordinatorun 2019-cu ili üzrə illik hesabatında bildirilir. Qeyd olunub ki, həmin şəxslərdən 89-u Azərbaycan, ikisi isə Tacikistan və Özbəkistan vətəndaşlarıdır. Onlardan 54-ü istismar məqsədi ilə Türkiyəyə, 16-sı Qətərə, 8-i İrana, 5-i isə Rusiyaya aparılıb. Həmin şəxslərdən 5-i Birləşmiş Ərəb Əmirliklərində, 3-ü isə Azərbaycanda istismara məruz qalıb.